Böyük Dəhnə kənd sakini 49 yaşlı Qabil Səlimovun üzərinə elektrik direği yaşıb. Hadisə şahidlərinin sözlərinə görə son günlər küləkli hava səbəbilə ərazidəki bir neçə evdə enerji verilişində problem yaşanıb. Məlum olub ki, problemin səbəbi işıq dirəyinin yaxınlığında yerləşən qoz ağacıdır. Ağac küləkli havada naqillərə dəyir, nəticədə enerji kəsilir. Bir neçə gün işıqsız qalan sakinlər vəziyyətdən çıxış yolu olaraq ağacı kəsmək qərarına gəliblər, amma gözlənilməz hadisə baş verib, elektrik dirəyi aşıb və bir nəfər xəsarət alıb. Gəldilər, orada oturmuşdum, demirəm, çay içirdim uşağına. Dedi ki, haman oğlanda, hamanı yıxılan. Nə olar, icazə ver, bir balaca mutaq kəsək oradan, əgər dəyərsə. Dedim, sizə qurbandım. Danışıqdan eşitdim ki, o kəsən deyir ki, ağac qılıyır, qaçın. Deyər sonra da bir dən tok qırlar. Bu amanın başına düşən dedi ki, deyir, heç nə olmaz. Onlar üçü deyir, dörd nəfərdilər. Aşağı qaçdılar. Şəki Mərkəzi Rayon Xəstəxanasından verilən məlumata görə rayonun Böyük Dəhnə kənd sakini Qabil Səlimov müxtəlif dərəcəli ağır bədən xəsarətləri və travmatik şok vəziyyətdə xəstəxanaya daxil olub. Onun vəziyyəti nəzərə alınaraq müayinə və müalicəsini davam etdirmək üçün Bakı şəhərindəki xəstəxanalardan birinə göndərilib. Hadisənin dəqiq baş vermə səbəbləri araşdırılır. Sakinlərin isə sözlərinə görə kənddə qəzalı vəziyyətdə olan kifayət qədər elektrik dirəyi var. Şalmanların vəziyyəti haqqısın. Bu vəziyyətdir də belədir. Bundan o yüzden deyil. Nə qədər var ey belə? Ne kadar var bile? Bir tane bu da üçü. Bizim de mahallede bak bile şalman vardı. 2-3 defa gittim dedim ki bizim şalmanımız zaddı, canadı, uşaqların başına düşücüdü. Gelin onu temizleyin. Onu gelin diyen olmadı. Azərişıq Açıq Səhimdar Cəmiyyətindən isə bildirildi ki, elektrik dirəklərinin yenilənməsiyle bağlı ölkədə mütəmadi iş aparılır. Amma qəzalı vəziyyətdə olan dirəklərlə bağlı müraciət olunduğu təqdirdə vətəndaşların istəyi təmin olunur. Planlı şəkildə mərkəzdən başlayaraq, bütün rayonlarla ən ucqar dağ kəndlərində belə yenidən qurma işləri həyata keçiririk. Amma dəyişdirilməsi ən təcili surətdə ehtiyac varsa, adicə bir dayağın belə dəyişdirilməsinə ehtiyac varsa biz onu nəzərə alırıq, operativ əməkdaşlarımız tərəfindən aradan qaldırılır. Hər halda bu işdə vətəndaşlar daha diqqətli olmalıdır. Əks hansısa bir müdaxilə onların həyatı bahasına başa gələ bilər. Gülgəz Mustafayeva, Sevda Rəsulqızı, İlkin Əlibəyov, Şəki.